Dedim, bak sən kimsən də mənə səninlə məcbur eləyəsən. Sənin prezidentin məni məcbur eləməz. Sən kimsən məni məcbur eləyəsən. Prezident aparatından zəng edib dedilər ki, bahalaşma və Qazaxıstan məsələsi ilə bağlı danışmayın. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Sosial Ədalət Partiyasının sədri Mətləb Mütəllimli deyib. Partiya sədri bu zəngə sərt reaksiya verdiyini, eləcə də belə siyasətin acı nəticələr doğuracağını bildirib. Partiyalarda və qanunvericilik hakimiyyəti ilə iş şöbəsindən, hakimiyyətlə əlaqədar şöbədən iş zəng gəldi. Bəs dedilər ki, bu bizim təşəbbüsümüzdür, yəni Ədalət Vəliyevin rəhbərlədiyi şöbənin təşəbbüsüdür ki, biz partiyalara müraciət edirik, imkan varsa bu bahalıqla əlaqədar siz danışmayın, eləcə də bu Qazaxıstan hadisələrinə bağlı da danışmayın. Mən dedim ki, mən başa düşmədim, sən kimə zəng eləyirsən, hansı növrə? Dedi, sizə zəngim, partiya sədrisisiniz. Dedim, hansı partiyanın? Sosial Ədalət Partiyasının. Deyirəm, birincisi, elə bizim borcumuzdur, vəzifəmizdir ki, bu sosial problemlə bağlı birinci biz danışmalıyıq. Təəssüf ki, yapın, yaratma siyasəti nəticəsində partiyalara şərait yaradılmır və bəzi partiyalar hansı ki, bu hakimiyyətə boyun əymir, hansı ki, onun süfrəsindən yallanmır, onların fəaliyyətini hiçbir şərait yaratmırlar. Dedim, sən kimsən ki, mənə zəngiləyib bu sözü deyirsiniz. Mən tanıyırsam, bu sözü mənə deyirsən ki, bəlkə mən çıxış eləməyin. O gördü ki, mən biraz əsəbləşmirəm. Dedi ki, mətlə, biz sizi məcbur eləmirik ki. İstəyirsiniz, deyir ki, çıxış eləyin. Dedim, bax, sən kimsən də mənə səninlə məcbur eləyəsən. Sənin prezidentin məni məcbur eləməz. Sən kimsən məni məcbur eləyəsən. Siz bəzi partiya sədrlərin oyuncağa çevirirsiniz. Partiyalara zəng eləyirsə, bəs cənab prezidentin ad günüdür, onu təbrik eləmək lazımdır. Pənah Hüseyin kimi partiya sədrləri birinci qabağa düşürlər, partiya var, prezidenti. Prezidenti təbrik eləmək və yaxud hər hansı şəxs təbrik eləmək hər bir şəxsin şəxsi işidir. Və yaxud da ki, partiyada müzakirə olunur, qərar alınır ki, da kimisə təbrik eləmək, kimisə eləmək, bu partiyanın işidir. Nə vaxtdan Ədalət Vəliyevin şöbəsi belə işlərlə məşğul olunur. Avtobusa doldurub partiya sədrlərin turist kimi şüşə aparmaq lazımdır. Məsələn, sizə dedilər təbrik edin. Yəni, bunu prezident aparat təşkil edib. Yəni, ondan qabaqda belə bir zəng olmuşdu ki, bəs bütün partiyalar prezident, cənab prezident təbrik edəcəklər. Sizin bəs mövqeyiniz nədir? Mən dedim ki, belə məsələlər siyasi şurada müzakirə olunur. Müzakirə olunur, əgər müzakirədən sonra lazım gələrsə, müvafiq qərar qəbul olunur. Məsələ belə deyildi. İkinci dəfə, bu danışmamaq söhbəti. Necə danışma? Ədalət Vəliyev, sən danışmağa belə götürəndə haqqın yoxdur. Sən əgər partiyalar üçün gedib ayrı-ayrı partiya sədrlərini dəvət eləsin otağa, gizli danışıqlar aparsan. Əgər düz adamsınızsa, bir dəyərin masa təşkil edin, bütün partiya rəhbərlərini dəvət eləyin, onların bu indiki vəziyyət haqqında, hakimiyyətin fəaliyyəti haqqında mövqeyin bilin, təklifləriniz toplayın, onun əsasında proqram hazırlayın, onda mən sizə deyərəm, çox sağ olun, düz eləyirsiniz. Amma yoxsa bir-bir partiya sədrlərini çağır, bunlarla ayrıca söhbətlər apar, ayrıca sonra da mətbuatda dərc elətdir ki, filan partiyanın sədrə dəvət olundu, bütün mövzuda müzakirələr keçdi, nə oldu? Belə olmur, sən belə geçsin, Əli Həsənov səninlə şükür olacaq.